Salam, hər vaxtınız xeyirli olsun. Öncelikle bugün modelleyeceğimiz ornamenti mən sizə göstereyim. Bu kolon üstünü, belə deyim, kronşteyni modelleyeceğiz. Bunu etmek için önce demək 3D Max'ı açaq. Front görünüşe tıklayıram. Alt W ile səhnəmi böyüdürəm. Səhnəyi plane çekirəm. Şeklin razmeri 1200x1200'dir. Onun için biz de önce bunları birleyirəm. Yani segmentler birin biri edeceğim. O bir derslerde bununla bağlı çok izah vermişim. Ona göre bu defa biraz süratli keçeceğim üzerinden. Şekil 1200x1200'dir. 1200x1200'e. Ardından Z deyirəm. Şekil ekrana geldi. F3 deyirəm. Görsənir. Z düyməsinə bastığımızda, məsələn, bunu itirmişizsə, bir yerdə gizlənibsə, Z düyməsinə tıkladığımız zaman mərkəzə doğru gələcəkdir. Ardından şəkli sürütdüyü üzərinə atıram. Bu şəklin formatı ola bir dəqiqə. Üzərinə sağ düymə bıraq. Bizdə bu formatdadır. Aha, bunu biz JPEG-ə çevirməliyik ilk öncə. Etmək üçün, deməli, başka formatdırsa, məsələn, print screen ilə başka bir formata çevirməyimiz mümkündür. Məsələn, bu şəkildə. Yaddaşa verim. Məsələn, kolon deyim buna mən. Aha. İndi bu şəkli sürtdüyüb üzərinə atdığım zaman götürəcək. Neye göre? Burada eğer şekli götürmürsə demek ki bunun formatı doğru şekilde değildir. Properties'den bir baxırıq. O GIF formatı. İndi bu hal-hazırda yüklədiyimiz format JPEG formatıdır. Properties'den baxıram. Details 810x726'ya. İndi biz bunu 810x726'ya eləyə bilərik. Veyahut da buradan baxıram ki, əslində qalsa doğru şekildedir. Yəni burada dairənin olması yeterlidir. Yəni normaldır. 1200x1200 ədədə normal yerləşib. Veyahut da burada immuno 800x726 yerləşdirə bilərsiniz. Heç bir problem yoxdur. Əgər şəkil də doğru şəkildə qoyulubsa, baxıram ki tam dairədir. Heç bir problem yoxdur. Yerləşdirmək olar. Bunu silirəm. Ehtiyacım yoxdur. Bu şəkli aşağıda linkə yerləşdirəcəm ki, oradan download edib referans kimi istifadə edə biləsiniz. Həmişəki kimi top görünüşə keçirəm və bu bir miqdar əvvəlcə front görünüşdən etməyimiz vacib olan bir şey daha var. Bunun üzərinə sağ düymə ilə bax sıfırlayıram, bütün hamısını sıfırlayıram. Tam mərkəzə yerləşdirirəm. Ardından top görünüşə keçirəm və bunu bir miqdar geriyə doğru çəkirəm. Nəyə görə? Çünki demiş F3 vururam. Demişdik ki, əgərsə üzərində yenidən plane ilə bir şey çəkdiyimiz zaman mütləq şəkil geridə qalmalıdır. Bir də əgər şəkilə toxunmaq istəmirsə, onları izah eləmişdim. Show Frozen Engrave eləyib, ardından Free Selection eləməliydik. Yəni istəyirsiniz onu da eləyək. Üzərinə sağ düymə deyirəm, şəkil seçilikən. Üzərinə sağ düymə deyirəm. Öncə Object Properties deyirəm və Show Frozen Engrave-i qaldırıram. Okey. Ardından Free Selection deyirəm və baxın, nə qədər işarə etsəm seçilmir. Bu ona kömək edir ki, biz hər hansı bir model üzərində işlədiyimiz zaman buradaki arxa plandakı şəkil bizə mane olmayacaq, seçilməyəcək. Plane deyirəm və çəkməyə başlayıram. Amma plane-dən öncə mən təklif edərdim ki, buradakı silindirdən başlayaraq çəkək. Bunun üçün öncə bir dənə səhnəyə silindir çəkək. Silindir. Deməli silindiri buradan işarələyirəm bu şəkildə. Aha. Alt X deyirəm və deməli buradan birinci bunu birləyirəm. Ehtiyacım yoxdur. İkincisi buradakı segment sayını segmentləri görmək üçün F4-ə basmaq lazımdır. Segment sayını azaldıram. Bu olmalıdır 6. Bəli, 6 ilə işləyəcək inşallah. Ardından üzərinə sağ düymə ilə Edible Poly deyirəm. Top görünüşə keçirəm. Baxın, hamısını yox. Sadəcə bunları işarələyirəm və silirəm. Front görünüşə keçirəm və front görünüşə keçdikdən sonra bunun Effect Pivot Only Center to Object və Effect Pivot Only yenidən basıram. Nəyə görə?
Bunun fırlanma mərkəzinin tam həmin modelin mərkəzində olması üçün. Aha. Ardından bunu tam sıfıra gətirmək üçün isə deməli bizim burada Z oxundadır, səhv etmirəmsə. Yox, Z oxunda deyil, Y oxundadır. Y oxunu tam sıfırlayıram. Front. Deməli bu şəkildə modelləyə bilməyimiz üçün öncə bunun doğru pozisiyaya gəlməsi lazımdır. Bu şəkildə. Aha. Ardından deməli bu şəkildə işləməyə başlayırıq. Yəni vertekslərlə işləməyə başlayıram. Çəkirəm. Aha. Burada da bu şəkildə olacaq çox güman ki. Hı, belə. İkiye geçirəm, yani klaviyatırın iki düyməsinə basıram. Deməli bu edgelerde hal-hazırda işarələdim ve shift'e basılı tutarak çıxardıram. Ardından bunu bu hissəyə yerləşdirirəm ve modelimizi bu şekilde çıxardacağım hal-hazırda. Ardından devam edelim. Shift'e basılı tutarak ikinci kopyamı çıxardıram ve bu şekilde bunları yerine yerleştiririk. Yani low poly'ni işlemek mütləqdir. Ardından iki düyməsinə basıram. Tekrar Shift'e basılı tutarak yeni bir kopya çıxardıram. Bu şekilde yerleştiririm ve bunu da bu şekilde buradan da yerinden mümkün kadar tərpədirəm. Vertexleri mütləq üzerinde oynama etmek lazımdır. 2. Ardından yeniden Shift'e basılı tutarak buradaki deməli dairəni izləyirəm. Deyiriksə bunun məsəlisini yerinə yerləşdirə bilər. Yox, yerində qalsın. Məsələ bu oldu. Belə. Ardından bir dəqiqə bunu yerinə yerləşdirək. Yenidən Shift'e basılı tutaraq bir kopya daha çıxardaq. Sizde biraz daha farklı alınabilir. Yani bu bir problem değil. Biraz farklı olabilir. Ardından burada da biraz yerleşim elimi istedim. Yani mümkün kadar aralardaki mesafeler aynı olsun. Mümkün kadar. Diğer işleri hamarlığı turbosmoç özel eləyəcək. Burada bir şey daha var. Bunu mesela ben yerine koymalıyım. Bunu da burada çekmeliyim. Ardından yeniden edgelerle Shift'e basılı tutarak bu şekilde yeni bir kopya çıkardıram ve bu şekilde işaretliyorum. Devam edelim. 2. Shift'e basılı tuturam. Yeni bir kopya çıkardıram. Bu şekilde Shift'e basılı tutarak edgelerimizi kopyalayarak çıkardarak yeni segmentler elave ederek bu daireni almaya çalışacağım. Ardından yine devam edelim. Bu şekilde.
2 deyirəm. Bunu da bir miqdar geriyə doğru çəkək. Davam edək. Hər yeni xətt çıxartdığımda shift-ə basılı tuturam. Basılı saxlayıram ta ki xətti çıxardana qədər. Ardından əlimi shift-dən çəkirəm. Və vertexlərinə və edgələnəşdirəm. Klaviaturadan 1-dən 5-ədən saysa vertex 1, edge 2, border 3, poligon 4, 5 düyməsi isə elementi göstərir. Bir də nəzərə alaq ki, bu hərflərə basarkən, rəqəmlərə klaviaturadan, bu hərflərin üstündəki rəqəmlərə basmaq lazımdır. Məsələn, klaviaturanın sağ tərəfində də rəqəmlər toplusu var və onlar deyil, onlar işarə eləmir. Yalnız hərflərin üzərində, üstündəki rəqəmlərlə işləmək lazımdır. Keçdim, 2 düyməsinə bastım və edgələrə keçdim, yenidən kopya çıxardıram. Shift-ə basılı tutaraq, təbii ki. Deyirəm. Bu əslində bizim hal-hazırki prosesimizin ən çətin bölməsidir. Ardından digər proseslərdə o qədər çətinlik olmayacaq. Ümumiyyətlə bu klasik ornamentlər, modellər ümumiyyətlə dünyada çox istifadə olunan, xüsusən də məsəl üçün İtalyan klasik mebellərində, ornamentlərində və yaxud da aqla işləmələrində və s. Bina fasadlarında çox istifadə olunan bir şeydir. Ona görə bunun məsəl üçün modellənməsi, eyni zamanda 3D model kimi satılması və s. çox avantajlıdır. Və adi, məsəl üçün, dizayner kimi əgər istəyiriksə, bunu məsəl üçün tutalım, hansısa müştəri bizə bir ornament göstəribsə, onu deyir ki, məsələn, mən evin fasadında görmək istəyirəmsə, mütləq onu əl ilə yığmaq məcburiyyətindəyik. Yəni, bu şəkildə əl ilə modelləmək məcburiyyətindəyik və yaxud da satın ala bilərik 3D model kimi. Amma əgərsə, çünki belə baxanda milyonlarca model var, bəzən satın almaq istəsək belə həmin modeli satışda tapa bilmirik, özümüz modelləmək məcburiyyətində qalırıq. Ona görə bu videorolikləri yaratmışam həm özüm üçün, həm bundan sonraki gələcək nəsil üçün. Xüsusən yəni Azərbaycanlı gəncləri nəzərə alıram əsas. Çünki bizdə düzdür, 3D Max-la işləyən Azərbaycanda çoxdur, amma ümumiyyətlə götürəndə bu tip klasik modelləri yığa bilənlərin sayı dəhşətli şəkildə azdır. Bunu 100% əminliklə deyə bilərəm. Hər kəs dizayn işlərini görə bilir, amma hazır modellərdən çox istifadə edirlər. Əgər istəyirsinizsə, mütləq bu videoroliklər, deməli, mən hazırlayıram bu dərsləri. Əgər ardıcıllıqla izləsəniz, ümumiyyətlə eyni şəkildə hazırlanır hamısı. Hamısının modellənmə qaydası eynidir. Mütləqdir ki, buradan öyrənəcəklər. Və sizə əmin edə bilərəm ki, klasik model yığmağı bacaran, klasik ornamentlər yığmağı bacaran, modelləməyə bacaranlar mütləq bütün digər modelləri də yığmağı bacaracaqdır. Eyni zamanda buna bir qazanc gözü kimi də baxmaq olar. Məsələn, 3D model sataraq və yaxud da CNC-yə hazırlayaraq və s. Bu şəkildə sadəcə edgələnə və vertexlərinə shift-ə basılı tutaraq işləyirəm. Və mümkün qədər ən vacib detallardan biri aralandakı məsafələrin mümkün qədər bərabər olması. Yəni, tam birə-bir deyil də, hörümçək doğru kimi düşünün və tamamilə bərabər olması. Yəni, göz oxşar. Mə
Məsələn, burada biraz məsafədə var. Mən bunları birazcık aşağıya doğru çəkirəm. Turbosunmuşda çox daha gözəl effekt versin deyə. Ardından devam edək. Bu şekilde. Bir tane de shift'e basılı tuturam. Geldim bura. Bunları Ctrl S vurmağı da yaddan çıxartmayın. Modelimiz bir problem olduğu zaman, 3D error verdiği zaman bu problem yaşanmasın. Sıfırdan başlamak mecburiyetinde kalmayasınız. Öncelikle bu, eğer model error verirse, ben size bir yer göstermek istedim. Deməli, buradan farkı yoktu. Hansısa bir yerden. Mesela, Document bölmesine keçirik. Document bölmesine 3D Max var. 3D Max'ın Afterback var. Afterback'a keçdikdən sonra eğer error veribsə, en axırıncı yaddaşa verilənə bu hissəyə düşəcəkdir mütləq. Mütləq düşəcəkdir. İndi hazırda bizdə error vermiyor və sakrant eləmişik deyənə, yəni yaddaşa vermişik deyənə bu hissəyə düşür. Amma mütləq bura həmin adnan düşəcək. Yəni buradan götürüb ən axırıncısını istifadə edə bilərsiniz. Ardından devam edib gedə bilərik. Vso. Bizim dairəvi olanlar hissələr qutardı. Mən shift-ə basılı tuturam və bunu bu şəkildə ta buraya qədər doğru çəkirəm. Yəni buradan ayrı bir model yığılacaq. Buna bir dəxlisi yoxdur. Bu şekilde. Aha. Bunu tərpətmək olmaz yerindən əslində. Çünkü düzgün olmalıdır. Bəli. Ctrl S. İkinci edeceğimiz bir şey, məsələn bunları birləşdirib ardından buradan çıxanda da bu ornamenti, buradaki yarpaqları yığma mümkün. Nəzərə alaq ki, hər dəfəsində deyirəm, məsələn, biz ilk öncə modelin tən yarısını düzəldirik. Digər yarısı simmetrik olaraq çıxarılacaq. Devam edək. Burada bax, bu hissede bir çıxıntı var, yarpaqlarla bağlı. Bunun için ne inirik? Öncelikle onu deyim ki, bunları birleştirmeye lazımdır. Deməli, buradan bu hissede işareliyirəm, kontrola basıp tuturam, her ikisini işareliyirəm veya sürtdüyü ikisini de işareliyirəm, briz deyirəm. Bir dakika, buradan bununla bunu da briz deyə bilərəm. Bununla buna briz diyeceğim ama bir dakika. Gəlin, məsəlçün biraz daha buradan başlayaq ən yaxşısı. Bridge. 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 Kontrola basıram. Ama birini işarəliyirəm, kontrola basılı tuturam. İkincisini işarəliyirəm ve bridge deyirəm. Birini işarəliyirəm, kontrola basılı tuturam. Bridge deyirəm. Digər hissələrə çox önəm verməyin. Burada bir, başka bir yolunu tapacağıq. Bunları bağlamaq için. Bu hissələri düzdükdən sonra. Sonra burada bizə lazım olan yani bu şekilde gitmeydi ama buradan önce hal-hazırda bura biz segment atabilmirik. Ona göre de segment sayını bu hissede minimumlaştırabilirik. Bunun için ilk önce edeceğimiz şey bu hisseden devam edelim. Bridge, bridge ve bridge. Sonra burada böyle. Deməli bizim 2 ilə bu 2 ilə də bu şekilde bir daha. Bunları indi biz doğru şekilde yerine yerleştirerek. Aha. Bu şekilde. Aha. Belə. Hal-hazırda bu şekilde bize uygun olacaktır. İndi buradaki vertexleri təqrib ama bunlarla üz-üzə bir şekilde yerleştirir ki, birleştirdiğimizde, bridge elədiyimizde doğru alınsınlar. Bunun için edeceğimiz ikinci bir şey. Məsələn, burada deməli 1, 2, 3 tanesi var. Bunun için de mən buradan bir Hı-hı.
Bunları birleştirerek breeze deyirəm. Bunları birleştirerek buna da breeze deyirəm. Bunlara breeze deyirəm. Ardından bunlara breeze deyirəm. Gəldiyimiz nöqtəyə baxacağıq. Hara qədər gəlmişik və nə qədər problem yaşamışıq. İkincisi buna da deməli bunlarla bunları birləşdirdiyimizdə bu da bridge. Aha. Burada bir üçgen əmələ gəldi. Bu ikini buradan mən ləğv edəcəm. İşarələdim. Ctrl-a basılı tutaraq remove deyirəm. Ctrl-a basılı tutaraq remove dedim. Aha. Ardından bunu bu şəkildə yerinə yerləşdirəcəm. Bizim mütləqdir ki, bunları demə, bridge ilə birləşdirməyimiz lazımdır. İndi aradakı məsafələri biraz daha doğru şəkildə yerinə yerləşdirməyə çalışaq. Bunu yerinə doğru çəkirəm. Aha, bu şəkildə. Belə. Aha. Bu modeli vertexləri çəkdim yerinə. Aha, bu şəkildə. Bax, buradan çıxan bu şəkildə. Amma bizdə bir yanlışlıq var. Buradan bununla bu birləşməli idi. Bəli. Ctrl S. Bir dəqiqə. Aha. Bununla bu birləşməli idi. Bridge. Çünki buradan dönərək gedəcəkdir model. Bu da bir yana. Sonra bununla da o birləşəcək. İndi biz buradan davam edib gedə bilərik rahatlıqla. Aha. Şöyə. Bu şəkildə. Bir də nəzər ki, baxın, buradan davam edəcək, gedəcəksə bunu ilə bunu birləşdirəcəm, amma segmentlərdə biraz üz-üzə olmadığı üçün də burada o problemlər çıxa bilər. Onun üçün bir balaca yenidən segmentləri yerindən tərpətmək lazım gələcək. Belə. Bizim deməli bu hissələrdə 2 deyirəm. Burada bir artıq daha da remove deyirəm. Ctrl-a basılı tutaraq remove dedim. İki nöqtələrlə bir yerdə hamısı silinmiş olsun. Aha. Belə. Bu bunda daha doğru bir model alınacaq təbii ki. Bu şəkildə. Bu tip modellərin biraz yəni təbii ki, həqiqətən ağırdır işləmək. Bunun üçün biraz əmək sərf etmək lazım olacaq. Ctrl S. Bizdə İkinci məsələ, burada da bir artıq segment kimi var. Mən istəyirəm bunların arasındakı məsafə ilə eyni olsun. Bunu və bunu. Remove deyirəm. Ctrl-a basılı tutaraq remove deyirəm. 1 deyirəm. Aha. İki. Breeze deyirəm. Bunlara breeze deyirəm. Burada da bunu remove edirəm. İki deyirəm. Və bunlara breeze deyirəm. Bu şəkildə. Çox daha doğru bir model alınacaqdır. Bizim hal-hazırda yaşadığımız bir problem buradakı bununla bağlıdır. Bu problemi də həll etmək üçün bax, burada ehtiyacımız olan bir xətti yenidən çıxartmaqdır. Deməli, bir shift-ə basılı tutaraq bir kopya çıxardıram. Vertex-lərə keçirəm, bunu yerləşdirirəm yerinə doğru.
Təqribən bu şəkildə. Burada biraz mümkün qədər dairəyə oxşatmağa çalışacağım. Deməli, 2. Bridge. İşarəliyirəm bridge və işarəliyirəm bridge. Bizdə bir məsələ var. Deməli, burada xətt düşüb, amma orada düşmübsə, biz bunu bir cəhd eləyək. Məsələn, remove deyirəm, amma nöqtələr yerində qal. Amma bu dəfə kontrola basılı tutmadım. Sadəcə remove dedim. İşarələdim xətti və remove dedim. Bəli, bu şəkildə doğru oldu. İndi istərsək Turbo Smooth verdiyindən sonra nəticəyə baxar. Əgər lazım olsa bəzi dəyişikliklər aparar bu üzərində. Bizim indi bununla bağlı problemimiz qutardı. Amma ikinci məsələ buradakı bu yarpağı çəkməkdir. Bunun üçün edəcəyimiz bir şey. İkilərə keçirəm. Ed gələni işarələdim. Alt R deyirəm. Burada ola bilsin 2 nöqtə düşüb. Yox, 2. Bir Turbo Smooth ilə yoxlayaq modelimizi. Yox, bir problem yoxdur. Bir problem yoxdur. Delete. Deməli, ikiləri işarələyirəm. Bax, buradan. Bir, bunlar. Kontrola basılı tutaraq işarələyirəm hal-hazırda. Yəni Alt R dedim, amma paralel olanları doğru seçmədiyinə görə mən də bu şəkildə seçdim. Connect deyirəm. Bir xətt atıram bura. Əlavə edirəm. Bəli, bu şəkildə. Burdansa belə deyim, bunu ilə hər hansı bir nöqtəni birləşdirmək istəmirdim əslində. Mən buradan target well deyirəm və bunu bu şəkildə bura birləşdirirəm. Yəni başı boş qalmasın nöqtə. Davam edək. Bizdə indi bir burada bir xətt əmələ gəldi. Bu xətti düzəldək. Aha. 2 deyirəm. Kopya çıxardıram. Bu şəkildə kopyasını çıxardıram. Ardından deməli biz bunun ardını işləməliyik, amma mən bir dənə kopya çıxardım, sonra digər hissələri düzəldərik. Bu segmentləri artırıb gedirəm bu şəkildə. Birinci yarpaqla başlayaq. Yəni mütləq bir hissəsindən başladığımız zaman digər hissəsi çox rahat bir şəkildə alınacaqdır. Bunları geriyə doğru çəkirəm. Bizə mani olmasın. Ardından deməli bizim edəcəyimiz bir şey bu yarpağı bu şəkildə kaplamaq olacaq. Üzərini bağlamaq olacaq. Deməli bu yarpağın gəlirik bu hissəsinə qədər. Buradan isə tam bu hissəsinə qədər. Yəni dairəvi olan bütün hissələrini düzəldirəm hal-hazırda. Aha. Bu yarpa demək buradan başladı, davam elədi, gəldi. Bax, bu şəkildə. Aha. Bura mütləqdir ki, bir əlavə bir xətt atılacaq, amma bu hal-hazırda ornament qarışıq görsənir, amma yəni davam elədikcə sadələşəcək. Ardından bunu geriyə doğru çəkirəm. Segmentlər arasındakı məsafəyə mümkün qədər diqqət edək. Burada oca bizə əlavə xətt atmaq mütləqdir. 2 deyirəm, bunu işarəm Alt R desəm, yox, olmur mütləq. Buradan Connect deyirəm. Deməli, 1, 2, 3 və s. yerləşdirməyimiz
olması lazımdır. Bu şəkildə oldu. 2 dənə. Deməli, bu yarpağımızı düzəldək. Bu şəklin referansını mən aşağıda linkə yerləşdirəcəm. Rahat bir şəkildə modelləyəcəksiniz. Heç bir problem yaşamayacaqsınız. Yetər ki, video dərsə başdan sona qədər tələsmədən saniyə və saniyə baxmaq lazımdır. Öz əliniz öyrəşənə qədər. Ardından bunu davam edək. İki. Bir. İki. Üç. Mütləq arada Ctrl S düyməsinə basın. Aha, bu şəkildə. Devam edək. Deməli, bu şəkildə ucluğa doğru devam edək. Biraz ağır bir model olacaq, amma gedərək onu da çətinləşdirməli idik. Hətta bir şey deyim, mən özüm belə modellədiyimdə biraz düşünmək məcburiyyətində qalıram. Çünki model çox qarışıq modeldir. Digər seçdiyimiz modellərdən biraz fərqlənir. Üstəlik yaxınlaşdırdıqca şəkil bulanıqlaşdığı üçün yəni bəzi hissələri göz baxışı düzəltmək lazım olur. Əsalam, uzluq hissəyə yaxınlaşdıq. Belə bu şəkildə yerləşdiririk. Belə. Ctrl S. Ardından ikinci yarpağın ardına düşəcəm, amma bu ikinci yarpaq bu iki yarpağın arasında olduğu üçün mən bu yarpağı düzəldəcəm. Bu yarpağın ardından sonra bu yerləşib çıxacaq orada. Və yaxud da gəl, məsələn, bu yarpağı sona qədər çatdıraq. 2. Bu son nöqtəsinə çatdırıram bunu. Aha. 2 deyirəm. Və bunu buradan bax, bu şəkildə. Aha, saxlayıram. Bunun aşağı görünən hissələri o ekstrud çıxdıqdan sonra olacaqdır. Keçirəm 2 düyməsi ilə. Bax, bu bunları işarələyirəm. Bura qədər. Buna bir connect deyirəm. Connect deyirəm, bir dənə connect deyirəm. Və buradan mouse-un sol düyməsi ilə aşağı oxa baxın, hərəkət etdirirəm. Yerinə doğru yerləşdirirəm. Buradan bir nöqtəni, baxın, bu ardıcılığa görə bu gəlib buna birləşdiyi üçün də ən sonda mən bu nöqtəni target weld deyirəm və bu nöqtəni bu nöqtəyə birləşdirəm. Digər nöqtələri ardından sonra işləyəcəyik. 2. Bu da yarpağı davam edib gedək. 1. Yuxarı doğru atıram. 2. Və uzluq yerləşdirəcəm bura. Ardından yarpağın bu hissəsi. Bəli, bu hissəsi. Və uzluq hissəsi. Yerinə doğru yerləşdirəcəm. Sonra 2. Bu hissələri bridge olaraq birləşdirirəm. Bunları da bridge olaraq birləşdirirəm. Və birləşdirdikdən sonra burada bir 2-ni seçirəm. Ctrl S. 2-ni seçirəm və buradan Shift-ə basılı tutaraq 1, 2, 3 dənə lazım olacaq bizə. Deməli, bunu buraya yerləşdirək.
yarpaq şəklinə salırıq. Bəli, bu şəkildə. Təkrar deyirəm, bunların aralarındakı məsafələr mümkün qədər eyni olmalıdır. Bu şəkildə bağladıqdan sonra Ctrl+S bu bunun arxasında qalacaq çıxıntıdan sonra. Bunu hələ toxunmayaq, yerində qalsın. Belə. Ardından bizim burada təbii ki bunların arası birləşəcək. Bura segmentlər əlavə edəcəm, amma biz ilk öncə burada bəzi işləmələrimizi edək. Mən yəni əslində təklif edərdim ki buradakı bəzi işləmələr bir-birindən ayrılsın, çünki doğru şəkildə model alınmır. Problem yaşayırıq. Ona görə ayırmaq mütləqdir. Bunun bir də arxa planı var təbii ki. Bütün bir model şəklində çəkilməsi şərt deyil. Biz buradan məsəl üçün bu aralıqları da düzəldə bilərik. Bir tərəfi simetrik düzəltmişəm. İndi bunu kaplamaq da lazımdır bir-birinə. Bu hissəni də düzəltmək olar və s. İndi biz buradan bunu yığdıqdan sonra burada bizdə bir şey var ki tam mərkəzə qədər düzəltməliyik təbii ki. Buradan bir kopya çıxardıram. Shift-ə basılı tutaraq kopya çıxardıram və bunu bu şəkildə yerinə yerləşdirirəm. 2 deyirəm. Aha. 2 düyməsinə keçirəm. Klaviaturadan işarələyirəm bunları. Kopya çıxardacağım. Bura qədər. Shift-ə basılı tutaraq kopya çıxartdım və bunları bu şəkildə yerinə doğru yerləşdirirəm. Və bunu target weld ilə buna bağlayıram. 2 düyməsi təkrar basılı tutaraq bir kopya daha çıxardacağım. Burada bir şey daha var. Bunu qıraqlıq verməliyəm buna, kənarlıq verməliyəm. Sonra içlik verəcək. İçə doğru bir girinti olacaqdır. Amma bunun içi burada bağlandığına görə bunu target weld ilə buna doğru birləşdirəcəm. Aha. Bu şəkildə buna doğru birləşdirəcəm. Bu belə. Ardından burada ilk öncə bir kopya çıxardaq. Mərkəzləyək bunu. Onun üçün bu şəkildə ilk öncə X-a, yox. Y-a, hər dəfəsində mən Ctrl+Z vururam və Z-dədir bu. Yox, Z-də də deyilmiş. F4. Aha. Bunları bir yerləşdirək yerinə, ardından sonra baxarıq. Bəli, tam mərkəzə doğru çəkmiş olduq. İndi kopyalarını çıxarda bilərik. Ctrl+S. Deməli, 1, 2, 3, 4, 5. Mərkəzə doğru bir kopya çıxardaq.
o şekilde, ama onun özünün de bir böyle bir kalınlaşması olacak bir şekilde burada.